Türkiye gerginliğinde Azerbaycan'ın hiçbir taraf tutmadan barıştırıcı mövqe nümayiş etdirmesine resmi Ankara rəğbətle karşıladı. Türkiye'nin Xarici İşler Naziri Azerbaycan'a teşekkür etdi. İraqda məscid patladıldı. Rusiya meşe yangınları karşısında aciz kalıb. Sibir vilayetinde yangınlar 21 min hektar əraziyə yayılıb. Bu ve diğer haberler var idi. Etraflı məlumatı gün ərzində her yarım saatten bir haber buraxılışları təqdim edən TTV'dan alabilirsiniz. Bizim efirdə isə ana haber vaxtıdır. Akşamınız xeyir olsun. Əvvəlcə anonslara nəzər salın. Ağdam istiqamətində 3 kəndin məscidlərinə xüsusi olaraq ziyan dəyibdir. Aprel döyüşlərində ermənilərin dağıtdığı tarixi dini abidələrlə bağlı həmsədirlərə etiraz məktubu göndərildi. İsrail-Türkiyə münasibətlərində yeni dövr başladı. Üzgünəm deyən Erdoğana Moskvadan da cavab gəldi. Xocavənd sakinini ailə qatilinə çevirən səbəblər hansılardı? Ağcabəddəki dəhşətli qətlin təfərrüatları birazdan. Kambağın götürmüşdü, traktor götürmüşdü, babanın mutlu olub kreditini ödəyəcəkdik. Taxıl sahəsinə düşən alov ümidləri də yandırdı. Şəki ölkə baramaçılığında bir ilkə imza attı. Şəki Regional Elmi Mərkəzində rəngli baramalar yetişdirilib və bu baramalardan da gələcəkdə sənaye sahəsində geniş şəkildə istifadə etmək olar. Doğrudan da deyək ki, Azərbaycanda bir sevgi gününə ehtiyac var. 14 fevral yoxsa 30 iyun qərarı kim versin? Bəli, sevgi günü ilə bağlı həm millət vəkillərdən, o cümlədən ictimaiyyət nümayəndələrindən təklifləri var. Şodur ki, diqqətiniz bizdə olsun, indi təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev Şirvanda çox mənzilli binaların dam örtüklərinin dəyişdirilməsi və lift təsərrüfatının maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bu məqsədlə Şirvan şəhər icra hakimiyyətinə prezidentin ehtiyat fondundan 1 milyon 200 min manat ayrılıb. Azərbaycan və Ermənistan prezidentlərinin Viyana və Sankt-Peterburq görüşlərindən sonra müsbət meyillər müşahidə olunur. ATƏT-in Viyanadakı mənzil qərargahında təhlükəsizlik sahəsində problemlərin icvalı üzrə keçirilən illik konfransda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ayrıca sesiyada müzakirə olunub. ATƏT-in təhlükəsizlik məsələləri üzrə illik konferansının ilk sesiyası münaqişəli vəziyyətlər və onların regiondakı təhlükəsizliyə təsirinə əsr olunub. Ən problemli ocaqlar arasında ayrıca sesiyanın əsr olunduğu Ukrayna ilə yanaşı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi də müzakirə edilib. ATƏT-in baş katibi Lamberto Zanier Azərbaycan və Ermənistan prezidentlərinin Viyana və Sankt-Peterburq görüşlərindən sonra müsbət trendin nəzərə çarptığını deyib. ATƏT rəsmisi mövcud formatlar çərçivəsində bu münaqişə ilə bağlı danışıqlar aparılmasını zərur hesab edib. Baş katib həmçinin bildirib ki, yerlərdə ATƏT monitorinqinin gücləndirilməsi münaqişənin həllində sabitləşdirici rol oynaya bilər. Bizim üçün vacibdir ki, bütün beynəlxalq təşkilatlar və həmsədir ölkələri səylərin aşağı salmasınlar ki, bu dalana dirənmiş konfliktin, danışıqların ölü nöqtədən tərpətməyə. Bu baxımdan da ATƏT-in baş katibin də bəyanatın mənə gəlir ki, müsbət qiymətləndirmək olar. Politolog həmçinin hesab edir ki, hazırki durumda ATƏT-dən münaqişənin həlli ilə bağlı nə ciddi addımlar, nə də real qərarlar gözləmək olar. Təşkilatın quruluşu buna imkan vermir. Avropa təşkilatlarının arasında ən zəifi elə ATƏT-dir. Orada o konsensus qaydası, yəni hamı gələr razılıq versin, faktik olaraq orada qərar qəbul etməyin qarşısını alır və nə ATƏT-in katibliyin, nə parlament assambleyasının proseslara ciddi təsir etmə imkanları yoxdur. İndi ən önəmlisi odur ki, Minsk qrupunun həmsədirləri, həm prezidentlər, həm də xarici işlər nazirləri səviyyəsində dialoq aparırlar. Rusiya xarici işlər naziri Sergey Lavrov Fransiyaya bugünkü səfərində də həmkarı ilə bu istiqamətdə danışıqlar aparacaq. Bundan başqa, Rusiya prezidenti Vladimir Putinin yaxın günlərdə Amerika Birləşmiş Ştatları və Fransa prezidentləri ilə münaqişənin tənzimlənməsi ilə bağlı telefon danışıqları aparacağı gözlənilir. Nicat Qafuroğlu, Fərid Əlizadə, Bakı.
Ermənistan-Azərbaycan münaqişəsinin həllində real nəticələr əldə etmək üçün ictimai ritorikadan yayınmaq lazımdır. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova bugün keçirdiyi ənənəvi brifingdə deyib. Biz danışıqlar prosesində əldə olunan nəyisə gizlədirik. Sadəcə burada kimin neçə xal qazanması deyil, məsələnin həlli yolunun tapılması önəmlidir. Danışıqlar prosesində konkret nəsə olsa, biz mütləq bu barədə ictimaiyyəti məlumatlandıracağıq, deyə Rusiya rəsmisi vurğulayıb. Zaxarova həmçinin bildirib ki, Sergey Lavrov iyulun 4-də İrəvana da gedəcək. Sabahsa Ermənistanı Almaniyanın Xarici İşlər Naziri Frank-Walter Steinmeier'in səfəri başlayır. Almaniyanın ATT səfirliyi çərçivəsində reallaşan səfər 3 gün davam edəcək və Steinmeier iyunun 30-da Azərbaycana gələcək. Ağcabədi və Bərdə rayonlarında partlamamış hərbi sursat aşkarlanıb. Ağcabədinin Arazbar kəndində Qarqar çayının sahilindən tapılan piyada əleyhinə bir ədəd partlamamış minanın daşınması təhlükəli olduğundan partlayış yolu ilə yerində zərərsizləşdirilib və nəticə etibarilə 1000 kvadrat metr ərazi yoxlanılıb. Bərdənin Kələntərli kəndində isə qaz zavodunun yaxınlığındakı yarım tikili əraziyə baxış keçirilib və buradan bir ədəd partlamamış hərbi sursat olan 122 millimetrlik top mərmisi aşkarlanıb. Partlayıcı mərkəzi məhv etmə ərazisinə daşınıb və burada da 1000 kvadrat metr ərazi yoxlanılıb. Hazır olun, biz bir dəyərli partlayış baş verəcək. 5, 4, 3, 2, 1. Aprelin əvvəlində düşməni təxribatı nəticəsində cəbhəyani ərazilərdə Ermənistan hərbiçilərinin Ağdamın Mahrızlı kənd qəbristanlığına atdığı top mərmiləri nəticəsində 6 qəbir tamamilə dağılıb, 7-sinin isə baş və sinə daşları yararsız hala düşüb. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi ATƏT-in Minsk qrup həmsədirlərinə bununla bağlı etiraz məktubu göndərib. Məscidlərə dəyən ziyanla əlaqədar isə ölkədə fəaliyyət göstərən dini konfessiyalara eləcə də dünya ictimaiyyətinə müraciət hazırlanıb. Bu ilin aprelində Ağdam və Tərtər rayonları ərazisində 19-cu əsrə aid tarixi dini abidələr erməni vandalizmlə məruz qalıb. Ermənistan hərbiçilərinin atdığı mərmilər məscidlərə də ziyan vurub. Ağdam istiqamətində 3 kəndin məscidlərinə xüsusi olaraq ziyan dəyibdir. Ağdamın Mahrızlı kəndində 6 qəbrinin tamamilə məhv olunması və 7 qəbrin isə sinə və baş daşlarının dağıdılması faktını biz göstərə bilərik. Tərtər rayonunda da müxtəlif məscidlərə ziyanlar dəyibdir. Bunlar da ziyan görülmüş tarixi dini abidələrimiz sırasına daxil olub. Faktla əlaqədar ATƏT-in Minsk qrup həmsədirlərinə etiraz məktubu göndərilib. Məscidlərə dəyən ziyan barədə isə dini konvensiyalara, eləcə də dünya ictimaiyyətinə müraciət hazırlanıb. Ermənilər tarixi və mədəniyyət abidələrini dağıtmaqla həm də mədəni irsin qorunması haqqında bütün konvensiyaları kobud şəkildə pozublar. Bu Haqa konvensiyasından tutmuş və belə deyək ki, digər münaqişələr zamanı tətbiq olunan beynəlxalq hüquq normalarını açıq şəkildə göstərilir. Burada xalqın milli irsinə qarşı yönəlmiş konvensiyadakı müəyyən müddalardır ki, bu müddalar konkret olaraq bu vandalizm nəticəsində pozulubdur. Hazırda işğal altında olan Azərbaycan torpaqlarındakı tarixi dini abidələrin sayı təqribən 403-dür. Onlardan 67-si məscid, 144-ü məbəd, 192-si ziyarətgahdır. Nicat Qafroğlu, Fərid Əlizadə, Bakı. İsrail və Türkiyə münasibətlərinin bərpa olması rəsmən təsdiqləndi. Ankara Təl-Əvivdən sonra Moskva ilə də əlaqələrini normallaşdırmaq niyyətindədir. Başnazir Binəli Yıldırım Türkiyə və Rusiya arasında münasibətlərdəki soyuqluğun aradan qaldırılmasındakı səylərinə görə Azərbaycana təşəkkür edib. Türkiyə ilə İsrail arasında əlaqələrin normallaşdırılması haqqında sənəd imzalanıb. Razılaşma Türkiyə Böyük Millət Məclisində və İsrail hökumətində təsdiqləndikdən sonra qüvvəyə minəcək. Sənədə görə İsrail 2010-cu ildə Mavi Mərmərə hadisəsi zamanı həyatını itirən Türkiyə vətəndaşlarının ailələrinə 20 milyon dollar məbləğində təzminat ödəyəcək. Bundan başqa İsrail dövləti baş verən hadisə ilə bağlı Türkiyədən üzr istəyib. Həmçinin İsrail Fələstinə humanitar yardımın göndərilməsi ilə bağlı tətbiq etdiyi embargonu yumşaldacaq. İsraildən sonra Türkiyənin Rusiya ilə münasibətləri də normallaşdırılacaq.
normallaşmaq üzrədir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ankara'da çıxışı zamanı Rusiyalı həmkarına yazdığı məktubdan danışıb. Su-24 təyyarəsinin vurulması ilə bağlı insidentə görə təəssüf hissi keçirdiyini ifadə edib. Stat, bizim Rusiya ilə münasibətlərimizdə təyyarəyə görə böhran baş verdi. Biz münasibətlərdəki bu mənfi halın aradan qaldırılması üçün addım attıq. Mənim Rusiya ilə münasibətlərinin inkişafını bərpa etmək üçün göndərdiyim məktub əminəm ki, ölkələrimizin xeyrinə olacaq. Statın sonu. Başnazir Binali Yıldırım isə Türkiyə və Rusiya arasında münasibətlərdəki soyuqluğun aradan qaldırılması sayəsində səylərinə görə Azərbaycana da təşəkkür edib. İşlərin bu nöqtəyə gəlməsi üçün çox əmək sərf edildi. Xüsusilə qardaşlarımız Azərbaycan, Qazaxıstan və digər bölgə ölkələrinin liderlərinə bu mövzudakı səyləri üçün təşəkkür edirik. Bununla da biz dostlarımızın sayını artıracaq, düşmənlərimizin sayını azaldacaq. Rəsmi Moskvadan Erdoğanın məktubuna reaksiya da gəlib. Rusiya Federasiyası Şurasının sədri Valentina Matviyenko deyib ki, bu məktub Ankara-Moskva münasibətlərinin düzəlməsi üçün təməl, bağların yenidən bərpası üçün əsas ola bilər. Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Maria Zaxarova isə rəsmi Ankaranın barış addımının müsbət olduğunu, Türkiyənin təşəbbüsünün ciddi xarakter daşıdığını vurğulayıb. Rusiya Prezidenti Vladimir Putin də məktuba cavab verməyə hazırlaşır. Prezidentin mətbuat katibi Dmitri Peskov bildirib ki, Rusiya tərəfinin təşəbbüsü ilə iyunun 29-da Vladimir Putin ilə Rəcəb Tayyip Erdoğan arasında telefon danışığı olacaq. Böyük Britaniya Krallığının təkibinə daxil olan Cəbəli Tariq və Şotlandiya Avropa İttifaqında qalmaq üçün danışıqlara başlayıb. Cəbəli Tariqin başnaziri Fabian Picardo bildirib ki, bu məsələni Şotlandiyanın birinci naziri ilə müzakirə edilib. Bu təşəbbüsə Şimali İrlandiyanın da qoşulacağı güman olunur. Bu ölkələrin Avropa İttifaqına qəbul edilməsi üçün müraciətə ehtiyac duyulmadığı da açıqlanıb. Çünki onların Böyük Britaniyanın bir hissəsi kimi artıq qurumun tərkibində olduğu və lazım gələrsə Birləşmiş Krallıqdan ayrılacaqları ifadə olunub. Bu arada Böyük Britaniyanın qərarından sonra Fransa, Almanya və İtaliya rəsmiləri Berlində bir araya gəliblər. Müzakirələrdən sonra kansler Angela Merkel müzakirələri dayandırmağı təklif edib. Fransa prezidenti François olansa geriyə dönüşün olmadığını bildirib. Böyük Britaniyanın başnaziri David Cameron isə öz növbəsində referendumun nəticəsini qəbul etmədiyini deyib. Hökumət başçısı sentyabra qədər istefa verəcəyini də açıqlayıb. Suriya döyüş təyyarələri Homs'dakı IŞİD terror təşkilatının mövqələrinə zərbələr endirib. Nəticədə terror qruplaşması canlı qüvvə və texnika baxımından ciddi itkiyə məruz qalıb. 12 yaraqlı məhv edilib. Rusiya hərbi hava qüvvələri isə Hələbin şimalında yaraqlıların mövqələrini bombardıman edib. Suriya prezidenti Bəşər Əsəd cəbhə bölgəsinə gedib və Əsəd hökumət qoşunları ilə görüşüb, ordunun mövqələri və strategiyası haqqında məlumatlandırılıb. Əfqanistanın Nangahar şəhərində də IŞİD-ə qarşı əməliyyat keçirilib. Nəticədə 40 terrorçu məhv edilib, 29-u sağ ələ keçirilib. Qarşı durmalar zamanı 8 dinç sakin və 2 polis əməkdaşı da həyatını itirib. Gürcüstan təhlükəli virusla üz-üzədir. Hindistandan bu ölkəyə işləməyə gələn bir əcnəbidə qorxunç denge virusu aşkarlanıb. Daha 4 nəfərsə şübhəli bilinərək xəstəxanaya yerləşdirilib. Həkimlər onların bir neçə həftə xəstəxanada qalmalı olduqlarını bildiriblər. Denge qızdırması kəskin virus xəstəliyidir və bu virusa yoluxanların bədənində səpkilər yayılır, limfa düyünlərinin şişməsi ilə güclü baş və əzələ ağrıları müşahidə olunur. Ağcabəddə törətilən dəhşətli qətlin təfərrüatları məlum olub. Rayon polis şöbəsindən bildirilib ki, arvadını, qaynatası və qaynanasını qətlə yetirdikdən sonra intihar edən Xocavənd rayon sakini 46 yaşlı Ələsgər Quliyevin həyat yoldaşı ilə problemləri olub. O, ömür gün yoldaşı 40 yaşlı Raifə Səfərova ilə birlikdə Füzulinin Alıxanlı kəndində heyvandarlıq fermasında yaşayıb. Təxminən 2 ay əvvəl Raifə Səfərovun ehtiyatsızlıqdan sağ ayağı sındığı üçün Ağcabədinin Ağabəyli kəndində atası evdə gedib və bu müddət ərzində ərinin yanına qayıtmayıb. Ələsgər Quliyev iyunun 25-də Raifə Səfərovuna özü ilə yaşadığı fermiyə aparmaq üçün qaynatasının evinə gəlib. Həyat yoldaşı onunla gəlməkdən imtina edib və valideynlərin də qızının müalicəsinin hələ davam etdiyini bildiriblər. Bundan sonra baş verən mübahisə dəhşətli qətillə nəticələnib. Ələsgər Quliyev daha sonra Bəhramtəpə Ağcabədi avtomobil yolunun Ağcabədinin Ağabəyli kəndindən keçən hissəsinə gələrək, əlindəki silahdan özünün Boğaz nahiyəsindən bir dəfə atəş açmaqla intihar edib. Hadisə yerinə baxış
geçiren hüquq mühafizə orqanlarının əməkdaşları oradan lüləsi kəsilmiş 16 mm kalibrli ov tüfəngi və 4 ədəd giliz götürüblər. Faktla bağlı cinayət işi açılıb, istintak davam edir. Lənkəranda isə Şirniyat firmasının ofisinə baskı denən dəstə zərərsizləşdirilib. Rayon polisinin apardığı əməliyyat axtarış tədbirləri zamanı məlum olub ki, Bakı sakini Elnur Nuriyev Tofiq İsmailov küçəsindəki firmaya baskın edərək oranı talamaq qərarına gəlib və bu məqsədlə o tanışları, paytaxt sakinləri Elnur Əskərov və Əli Məmmədovla cinayət əlaqəsini girib. Onlar tapança və bıçaqla silahlanaraq qrup şəklində iyunun 24-də firmalardan birinin Lənkəran ofisindən daxil olaraq buranın işçilərinə qarşı zor tətbiq edərək əl qollarını bağlayıblar. Polisin xəbər tutacağından ehtiyatlanan cinayətkarlar gəldikləri avtomobillə oradan uzaqlaşıblar. Qrup üzvlərindən Əli Məmmədov və Elnur Əskərov masallıda saxlanılıblar. Onların barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Elnur Nuriyev isə hazırda axtarışdadır. Hazırda axtarışda olan Nuriyev Elnur Musaoğlu əvvəllər həmin firmada işləyib. Onlar da həmin seyfin içərisində küllü miqdarda fond olmasını zənn edib, yəni bilmişdir. Ona görə də yəni qrupu, digər iştirakçılarını ona təhrik edərək qrup yaratmışdır. Göyçayda isə saxta pulların dövriyyəsi ilə məşğul olan qrup zərərsizləşdirilib. Rayonda fəaliyyət göstərən Ceyhun Mütəllimova məxsus mağazaya 70 manat saxta əskinas verib ərzaq məhsulları alan Bakı sakini Mövlan Fərhadov, İsmaili rayon sakinləri Təvəkkül İsmailov, Eybalı Eybalıyev və Emin Sultanov tutulublar. Onların üzərinə baxış keçirilərkən saxta əskinası aşkarlanaraq götürülüb. Ha belə Təvəkkül İsmailovun yaşadığı Gəndob kəndindəki evə baxış zamanı oradan da saxta əskinas, çap qurğusu və avadanlıqları götürülüb. Faktla bağlı araşdırma aparılır. Həmin vaxt Eybalı Eybalıyevin üzərindən 1 manat, Mövlan Fərhadovdan 170 manat, Təvəkkül İsmailovdan 88 manat, Emin Soltanovun idarə etdiyi Vaz 2105 markalı avtomobildən isə 362 manat saxta olması şübhə doğuran müxtəlif pul əskinasları aşkar edilərək götürülmüşdür. Həmin şəxslərin digər cinayətlərdə iştirakının olub-olmaması istiqamətində tərəfimizdən əməliyyat axtarış tədbirləri və istintak tədbirləri davam etdirilir. Quru otlaq ərazisindən başlanan qəfil yanğın biçilməmiş taxıl sahəsinə keçib. Hadisə Tovuzun aşağı Quşçu kəndində qeydə alınıb. Tez bir zamanda alov ətrafa yayılaraq biçinə hazır olan sahəni külə göndərib. Kənd sakinləri yanğını ram etməyə çalışsa da bu mümkünsüz olub. Əraziyə yanğı söndürənlər çağırılıb və çətinliklə də olsa alov söndürülüb. Hadisə zamanı aşağı Quşçu kənd sakini Həsən Bulyevin 2 hektardan çox biçilməmiş buğda sahəsi yanıb. Ümumilikdə 15 hektara yaxın quru ot və biçilmiş taxıl sahəsi yararsız hala düşüb. Oradan bəri yana-yana gəldi, bizim taxıl sahəsinə keçdi. Pajarlar qabağını alamadı. Təxmini bir 2 hektardan çox biraz sahəmiz yandı burada. O da 6-7 ton yaxın məhsulumuz yandı getdi. Bilsək belə oldu, onu sığortaladardıq. Plus da kombayn götürmüşdük, traktor götürmüşdük, babana və mutlu olub kreditini ödəyəcəkdik. Qaldı belə, indi görək nə tər olur. Elə Şəkidə də yanğın hadisəsi olub. Öyrət kəndində 10 hektar biçilmiş taxıl sahəsi yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Şəki yanğından mühafizə hissəsindən 2 yanğın söndürən maşını cəlb edilib. Hava şəraitinin küləkli olması yanğının əhatə dairəsini genişləndirib. Təxminən 5 saatdan sonra alov söndürülüb, yanğın biçilməmiş taxıl sahələrinin keçməsinin qarşısı alınıb. Bəli, bu cür hadisələr əkin sahələrinin sığortalanması məsələsini gündəmə gətirib və elə bununla bağlı bugünün yaxın günlərdə araşdırması olacaq. Azərbaycanın işğal altında olan ərazilərində qanunsuz şəkildə istehsal edilmiş məhsul və xidmətlər Macaristan bazarına çıxarıla bilməyəcək. Macaristan Avropa Birliyi ölkələri ilə viza rejiminin aradan qaldırılmasında da Azərbaycana yardım edəcək. Rəsmi Budapeşt Azərbaycanla Macaristan arasında münasibətlərin istər iki tərəfli istərsə də çox tərəfli inkişafında maraqlıdır. Bakıda səfərdə olan Macaristanın Xarici İşlər və Ticarət naziri Peter Siartov belə deyib. Macaristan, Şimal-Canıb Nəqliyyat Dəhlizinin maliyyələşdirilməsi prosesində maraqlıdır.
Layihənin tikintisi üçün avadanlıq təchizatı və mühəndislik xidmətləri, eləcə də Macaristanın Exim Bankının maliyyə dəstəyinin göstərilməsi imkanları araşdırılacaq. Exim Bank Azərbaycanda həyata keçirilən müxtəlif layihələrin maliyyələşdirilməsinə 200 milyon avro həcmində vəsait ayırıb. Bu barədə Bakıda keçirilən Azərbaycan və Macaristan hökumətlərarası iqtisadi əməkdaşlığı üzrə birgə komissiyanın 6-cı iclası çərçivəsində razılıq əldə edilib. Komissiyanın Macaristanına olan həmsədri, Xarici İşlər və Ticarət Naziri Peter Siartonun sözlərinə görə Macaristanın MOL şirkətinə Xəzərin Azərbaycan sektorunda kəşfiyyat işləri aparması üçün icazə verilib. Ona görə Exim Bank hərəkət 400 milyon dollar. İki ölkə arasında enerji sahəsində əməkdaşlığın inkişafı istiqamətində böyük potensial var. Sokarla Macaristanın MOL şirkəti arasında işbirliyinin perspektivinə böyük ümid bəsləyirik. Sokar təmsilçisi Vitali Bəylərbəyov da Macar tərəfinin marağını təsdiqləyir. Macaristan şirkəti ilə danışıqlar davam etdiriləcək. Azərbaycan İqtisadiyyat Naziri Şahin Mustafayev isə hər iki ölkə arasında iqtisadi münasibətlərin inkişafı üçün siyasi iradə olduğunu bildirdi. Demək olar ki, bütün sahələrdə uğurlu əməkdaşlığımız var. Gələcəkdə biz bir sıra istiqamətlərdə əməkdaşımız üçün potensial görürük. Bu ilk növbədə energetika sahəsi, kənd təsərrüfatı sahəsi, nəqliyyat sahasında əməkdaşlığımız üçün geniş potensial var. İclasda iki ölkə arasında ticarət dövriyyəsinin 62% artdığı haqqında məlumat verildi. İdxal və ixracda əsasən qeyri-neft sektorunun payı çoxalıb. Bugün Azərbaycandan Macaristana kənd təsərrüfatı emalı məhsulları, transformatorlar və digər məhsullar ixrac olunur. Tərəflər mənşə sertifikatı olmadan Azərbaycan məhsullarının Macaristan bazarına daxil olmasına yol verilməyəcəyi barədə razılığa gəldilər. Bu, əsasən Azərbaycanın işğal altında olan ərazilərində qanunsuz şəkildə istehsal edilmiş məhsul və xidmətlərin Macaristan bazarına çıxışını əngəlləyəcək. Balbə Süleymanlı, Fərid Əlizadə, Bakı. Sokarın ümumi aktivlərinin həcmi 39,9 milyard manata çatıb. Şirkətin konsolidə olunmuş borcu 6,3 milyard dollardır. Sokarın iqtisadi məsələlər üzrə vitse-prezidenti Süleyman Qasımov ölkədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının rəhbərləri ilə görüşündə belə deyib. Süleyman Qasımovun sözlərinə görə Sokar daxili mənbələrdən kredit götürməyə üstünlük verir və dünyanın aparıcı bankları ilə kreditləşmə əməliyyatları həyata keçirir. Düzgün olmayaraq ictimaiyyətə çatdırılan məsələlərdən biri Sokarın banklar qarşısında olan öhdəlikləridir ki, bu öhdəliklər zaman-zaman müxtəlif cür qiymətləndirən bilmişik. Sokarın əsas borçları xarici valyutadadır, manatın xarici valyuta nisbətən dəyərinin dəyişməsi təbii ki, Sokarın balansında həmin borçların həcminin artmasına gətirib çıxardır. Təhsil Nazirliyi ölkədə peşə məktəbləri şəbəkəsinin optimallaşdırılması ilə bağlı təkliflərini hökumətə təqdim edib. Təhsil Nazirliyinin müavini Ceyhun Bayramov bu haqda açıqlama verib. Yaxın müddətdə peşə təhsili şəbəkəsinin təkmilləşdirilməsi istiqamətində müvafiq qərarlar qəbul olunacaq. Bu yaxınlarda o cümlədən bizim peşə təhsil sahəsində olan 108 ilk peşə məktəbimiz və ilk peşə liseylərimiz mövcuddur. Və onların bu şəbəkənin optimallaşdırılması istiqamətlərində indi təhlillər aparılır və hesab edirik ki, bu yaxınlarda təkliflər artıq hökumətə təqdim edilib. Belə bir ixtisaslaşmaların, daha dərindən ixtisaslaşmaların aparılması, məhz dediyiniz kimi, həmin ixtisaslaşmış peşə təhsil mərkəzlərində həm maddi texniki baza baxımından, həm təlimçi pedaqoji kadr baxımından daha yüksək səviyyəli peşə hazırlığının verilməsi əsas prioritetdir. 30 iyun sevgi günü qeyd olunmalıdır. Qarabağ qaziləri və veteranlar cəmiyyəti bu günün rəsmi bayram kimi keçirilməsinə təklif ediblər. Millət vəkilləri isə bu məsələni Milli Məclisdə müzakirəyə çıxaracaqlarına dair söz veriblər. 30 iyun sevgi gününün əsas qəhrəmanları 1990-cı ilin 20 yanvar hadisələrində şəhid olan İlham və Fərizədir. Onların ruhuna tövbə olaraq cütlüyün toy günü Azərbaycan xalqı üçün sevgi günü olmalıdır. Hər il 30 iyunda artıq Fərizənin İlhamın qəbri üstə gəlinir, bir sevgi gəzintisi təşkil olunur. Və biz də hesab edirik ki, doğrudan da deyək ki, Azərbaycanda bir sevgi gününə ehtiyac var. Güman edirəm ki, Azərbaycanda bu hadisə, Fərizə və İlham hadisəsi
bir təkcə bir şəhidlik hadisəsi deyil. Bu müqəddəs bir sevgi hadisəsidir. Bir Azərbaycan qızının obrazıdır. Ərinə sədaqət düşüncəsinin məhsuludur. Sevgi gününün qəhrəmanlarına həsr olunan film 14 fevral Valentin gününü Azərbaycan xalqına unutturmaq, insanları 30 iyunu bayram kimi keçirməyə cəlb etməkdir. Sadəcə mən bunu sevgililər də deyil, sevgililər sevgi gününü 14 fevralda deyil, bizim gənclimiz, bizim insanlarımızın 30 iyunda qeyd eləməsi gərəkir. Çünki 14 fevralın nə bizim tariximizə, nə bizim millətimizə, nə keçmişimizə heç bir şeyə adiyyatı yoxdur. Və biz istəyirik ki, hansısa bir əcnəbi Valentinin adı ilə bağlı olmasın bugün. Bugün bizim öz qəhrəmanımızın, öz taliyimizin adı ilə bağlı olsun və bizim o zaman yüksək instansiyalara yazdığımız məktuba belə cavab gəldi ki, siz ziyalılar və xalq özü bunu qəbul etməlidir. El şənlikləri zamanı toy karvanlarının İlham və Fərizənin qəbrini ziyarət etməsi ilə bağlı təkliflər də gündəmdədir. Nəzrin Həsənova, Ayşə İsazadə, Manaf Əzizli, Bakı. Şəki İpək istehsalı sahəsində əvvəlki liderliyini qaytarmağa çalışır. Bunun üçün Şəki Regional Elmi Mərkəzində tədqiqatlar aparılır. Artıq ilkin nəticələr də var. Son zamanlar ipəkçilik sahəsinə göstərilən diqqət və qayğı artıq öz nəticəsini verməkdədir. Belə gördüyünüz kimi Şəki Regional Elmi Mərkəzində rəngli baramalar yetişdirilib və bu baramalardan da gələcəkdə sənaye sahəsində geniş şəkildə istifadə etmək olar. Rəngli baramalar dünyanın müxtəlif ölkələrində yetişdirilsə də Azərbaycanda ilk dəfədir ki, Şəkidə bu proses həyata keçirilir. Əvvəllər xaricdən bu cür barama sortları gətirilsə də, onların mövcud iqlim şəraitinə uyğunlaşmaması baramaçların da işini çətinə salırdı. Ancaq bu çətinliyin aradan qaldırılması üçün elmi mərkəzin alimləri rəngli baramanı yerli sortlardan almaqla ilkə imza atıblar. Biz bu rəngli baramanı bizim yaratdığımız cinslərdən birinə, burdun 5-ci yaşının 3-cü günündə boyaq maddəsini yarpağa vurmaqla rəngli barama əldə olunur. Bizim növbəti mərhələlərdə işimizin məqsədimiz odur ki, növbəti mərhələlərdə bunun nəslən, irsən keçib keçməməsini növbəti nəsillərdə öyrənmək fikrimiz var. İlkin tədqiqatlar nəticəsində əmələ gələn rəngli baramaların sayının artırılması istiqamətində də işlər görülür. Bu məqsədlə sortların çoxaldılması nəzərdə tutulub. Barama ilkin olaraq çəhrayı rəngdə yetişdirilib. Ancaq növbəti mərhələlərdə digər rənglərdə də bu xammalın ərsəyə gətirilməsi nəzərdə tutulur. Başqa rəngləri də sınaqdan keçirmək və yoxlamaq, gələcək təcrübələrdən nəticəsində rəy söyləmək mümkündür. Əlbəttə belə olan təqdirdə bu baramalardan sənayədə də istifadə etmək mümkün olacaq. Mütəxəssislərin sözlərinə görə, xüsusilə kəlağayı istehsalında rəngli baramadan geniş şəkildə istifadə etmək olar. Anar Nağıyev, Fərid Rafiqoğlu, Şəki. Yeri gəlmişkən, İpək yolu 7-ci Beynəlxalq Musiqi Festivalının təntənəli açılış mərasimi keçirilib. Şəkidəki yay teatrında reallaşan mərasimdə festivalın təşkilatçı qruplarının və Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı, Türk Soyun rəsmiləri, şəhər ictimaiyyətinin nümayəndələri, musiqi sevərlər iştirak ediblər. Rəsmi hissədən sonra Türk Soyun Beynəlxalq Xalq Çalğı Alətləri Orkestri və Türk Dili Ölkələrin solistləri geniş konsert proqramı ilə çıxış ediblər. Orkestrin bədii rəhbəri və dirijoru Qazaxıstanın tanınmış musiqiçisi Marat Jalbirovdur. Orkestrda Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Türkiyə, Moldova, Rusiya Federasiyasının Başqırdıstan və Tatarstan Respublikaları, o cümlədən Monqolustan kimi ölkələrdən peşəkar musiqiçilər yer alıblar. Orkestrin çıxışı və solistlərin ifaları alqışlarla qarşılanıb. Bu sonuncu xəbərimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Sabah yenidən görüşərik. Diqqətinizə görə minnətdaram. Sağ olun.